Gəlir bura, bizim bir qaralama qrupumuz var. Aha. 20 ildə çalışırlar, mən onları bir ağlama variantına gətirə bilmirəm. Hə, təhcə özdə adları deyil qaralama, həm də gəlirlər cəmaatı qaralayırlar. Nə var, nə var, bunlar Guinness rekordlar kitabına düşməlidirlər. Aysa, 60 nəfərin üzünə dururlar, sonra düşürlər Guinness rekordlar kitabına. Bəli. Allah haqqı var, bir yolda da. İndi odur ki, şərə, şürə hazır olun, gəlirlər. Sənə nasib edin. Əsirməliydim bu dəqiqə. Hər həftə bura gəlirik. Qonaqları şərriyirik. Buyur. Gözəl göyçək Afaq xanım necəsiz? Yaxşı, siz necəsiz? Halım pərişandı, mən sormayın. Niyə, niyə, nə üçün? Sizdən incimişəm, bunu biləsiniz. Arifə bir işarə edər. Yox, mən Arif olmasam da, amma nə bilim, nədən incimişsiniz ki? Mənə dediniz, şofer lazımdı, karabana gəldi. Xeylan müddətdə sizlə işlədi. Birinci maaşını alanda həyətinizdə sizin it bunu dişlədi. İnanın, o pullar hamısı getdi dərmana. Boğazmış kimi çıxardıbsız işdən də. Bu yazıq qarabala, can, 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 can. Ölür fikirdən, düz eləyib siz, indi deyin bizə siz. Mən o sifətini görmüşəm ki, mən sizi tanımıram. Mən qarabalanı heç görməmişəm, baxın. Mən it görüb dişləyim. İt görüb, it görə bilər. Amma mən görməmişəm. Xeyla müddət sizə şofer işləyibdir. Yo, mən görməmişəm. Şər atırsınız mənə. Mən sən qarabalanı görmüşəm. Nə də ki, itimiz onu çitib. İtimiz var. Amma itimiz... Çıxar dişləyən yeri görsət, bəlkə it tanıyar. Afaq xanım sizi tanıyar. Ay, sağ ol, düzdür. O ola bilər. Bax, orada razıyam. Burada şərdir. İti onu da gətirin, bunu imsilləsin. Görsün, haranı dişləyib, onu istədir. İmsilləsin. Hə, iynəsin. Görsün, haranı dişləyib, sizə xəbər versin. Hə, yaxşı da. İti gətirəcək. Xayiş edirəm, gələn dəfə gələndə iti pişiklik. Ya, pişik də var, itim də var, yaxşı. Pişik də gətirər, pişik də gətirər. Nə lazım edir? Sübut iti gətirərsiniz. Amma mən sizi tanımıram. Dedim, axı, məni it görüb dişləyib, siz mənə haradan tanıyacaqsınız? Hədə, yaxşıdır, hə. Ramal o vaxt toyda qalxaraq zilə, söz attım nəmər üstə bəygilə, sən də dedin, davay burdan gülə-gülə. Dedim, möhtərəm, pulum harda qaldı. Dedim, möhtərəm, pulum harda qaldı. Yarısı şərdi, yarısı qəhqəhə. Söhbət olan yerdə yer olmaz səfə. Sən öl vurub pul almısan bir dəfə. Sən öl cəhənnəm, pulum arda qaldı. Sən öl cəhənnəm, pulum arda qaldı. Söhbət vara durub gəlmisən niyə? Düz nədir qardaş, dəqiqə, saniyə? Elm öyrədirsən kəpənək tozu ilə. Elmi neynirəm, pulum arda qaldı. Elmi neynirəm, pulum arda qaldı. Ah, qardaş, sən öl də vurmusan, bizim pulumuzu niyə qaytarmışsan? Aha, de gəlsin. Mən demişəm, bir də deyim dübarə, verdiyim pulları uduzmuşam qumarə. Sən bir dənə buradan yapışarsan dübarə, pullarınlar da qaldı, qaldı, qaldı. Yəqin vatandaşda villada qaldı. Pulumu al, həm məni bir divara. Aldın payımı, çağır dayımı. Salam Könül xanım, xoş gəlmişsiniz. Hiss elədi, bu dəfə yenə əli boş gəlmişsiniz. Məndən 2 vedrə turşu istədiniz. Hazırladım, göndərdim düz evinizə. Yediniz bəh, bəh inəndə düz əladır. Amma qiymət vermədiniz əməyimizə. Dediniz, vedrə də gələcək, pul da gələcək. Düz 3 ay keçibdir. Nə o var, nə bu. Turşunu yiyibsiniz, hala xoşunuz. Heç o bir vedramı qaytarardınız. Sən bilmirsən ki, yeyib qutarana qədər deyil. Bəli, bəli. Artistə də qabağcadan pul verərlər. Turşu verdim. Turşu... Dəxli yoxdur. Yedim, dəxli yoxdur. Dəxil yoxdur, bacı. Turşunu yemişəm, üstündən də su içmişəm. Pul hala xoşunuz, vedramı qaytar. O qədər duzlu idi ki, hələ indiyə qədər vedrə-vedrə su içirəm. Vedrənin güləkdir. Aysa, vedrənin içində güləkmişəm. Sudan içirəm, hələ doyub dolanmıram. Su yanıram, yanıram, yanğım sönmür.
Bak, sen verdiğin o turşulara göre. Siz özünüz tuzlu hanım olduğunuza göre tuz delədim de. Artık olup da tuz artık. Ama vedranı da gözlədim de. Tuz artık tuz. Ahırıncı yazdırdığım ahırında adı yandım elə yandım. Olur da diyorsun ya. Özlü bir sene gidiyor araçlar. Bunu o vaxt anlayardım. Vedranı vaxtında alardı ya. Kül mənim başım. Bilirsən mi ürəyimdən nələr keçir? Nələr keçir Afak hanım dərdin alım. İşlətdiyiniz restorana mən gəldiyim. Yeyib, içib, deyib, gülüb, rəqs elədin. Gəlib mənə qonağımsan dediniz. Buralar mənim də, ha, keyf ediniz. Ürəyin nə istəyir zakaz elə? Tikə, bastırma və lülə. Ən bahalı menyunu gətizdirdiniz, məni yaxşı yedizdirib içizdirdiniz. Sonra da şotu gətizdirdiniz. Bütün qonaqların pulun mənə ödətmək istədiniz. Dedim, ay Afak xanım, ay sənin dərdin alım. Mən o qədər pul görmüşəm. Hacansa mən şot vermişəm. Sonacan deyib gülənmədim, mən o şotu verənmədim. Ayaq üstü arıqlayıb quruyuram, bir həftədir ki, mən orada qab yuyuram. Bir-bir hamını çağırırsınız, hamını belə alladırsınız. Bizim də işimiz belədir də, peşəmiz bundan ibarətdir də. Kimi harada, necə allatdıq və restorana necə saldıq da. Hər qab yuyan çünki maaş verməmək üçün daha belə eləyirik də. Hətta müqayənə də səhv oxudum ahalada. Afa, gəl, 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 Toy gətiricisidir. Bəli. Ona yığırlar ki, toy var. O da zəng vurur bizə ki, toy gəlir. Va, yəni bizim də işimiz pulumuz bundan çıxır da, ay qardaş. Sizə keçin qarnımızdan. Əsas odur, qarnımı doyurdurdum. Sonra burnundan gəldi. İndi daha əsas birincidir. Sonra indi sonrası sonraya qalar. Şirin şirin yeməyin azı-azı qalmalıdır. Ay, şimdi bilim lan ben, şimdi bilim. Tipi soydurdun. Ay, salam ayrım al. Can. Necə bir kev hal. Belə dəf. Sən bunu yerə. Əşəyim yaradırsan yeni qalmaqal. Deyibsən, məndən gözəl oxuyan yoxdur. Səs olmayan, oxuyan çoxdur. Bir müğənni istəyirəm çıxsın qarşıma, indi şov biznesi tacını qoyun başıma. İndən sonra mənə tacdır amal deyil, mən bülbül səsləyəm, işim əyamda. Sən deyibsən belə. Mən demişəm elə, bilməmişəm belə. Gərək bundan sonra deyim, bax şeydə belə. Birdən deyirəm belə, olar elə belə. Sən də elə dinə ki, elə belə deyim. Deymə, deymə, deymə. Yo, deyə, deyə, deyə. İndi hə, deyən vaxtı. Deyim. De ki, olsun. Deyibsiz, deyməyibsiz. Ən yaxşı müğənniyəm mənəm. Deyməyib, olar mısın? Yemişəm, yemişəm. Aha, deyim. Qar, yemişəm, yeməmişəm. Deymişsən, deməmişsən. Mən elə söz demirəm. Niyə demirsən, dinə deyirəm. Yox, demirəm, çünki... Eləyəm. Deməmişəm, indi deyirəm. Deməmişəm, deyirəm. Çaşdı qaldı. Yaxşı deyirəm. Sonra... Şəng atılsın. Həç qoyulsun. Həm deyib, həm deməyib. O demir, eləyir. Həç qoyu başıma sənin, bu da sənin tacın. Yavaş, uşaq heyət. Mən elə gəlim, bunları sən bağlayacaqsan, de. İlk dəfə mən Könül xanımı görəndə... Onunla mən duet oxumaq istəyəndə. Yaxınlaşdım. Ərçək, sən bundan qıracaqsan. Ay, Dilarə, bunu qoy kənara qıracaq. Mən onu aparaq istəyirsiniz. Ya, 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 mənim. İlk dəfə mən Könül xanımı görəndə. Onunla mən duet oxumaq istəyəndə. Yaxınlaşdım, salam, mən Qarabala. Dedi, sən kimsən, ay, bala? Dedim, sizlə duet oxuyum, gedim qabağa. Kim mənə qoyacaq ki, qadağa? Dediz ki, gəl səndən bir şərt kəsək. Razı sansa, lap səndən rep deyək. O aparıcı var, ey Afak. Gəl ona şər böhtan ataq. Deməli, onu hər yerdə pisliyək, onu tamam biyabır edək. Zəng eləyib məni acılasın. Mən sakit dayanım, o mənlən dalaşsın. Sonra səs yazsın, paylaşım, axırda baba təzminat alım. Mənə. Bəli. Vay, vay. Qarabala, sən o qıvrım saçlarını... Yolaram, bala. Bala, bala, yolaram. Sən elə bilmə. Bizim Könül xanım... Mənim elə o həlləm-qəlləm işlərindən aram olmaz. Amma mənə şər atan var, ha. Elə Afakla birləşib... Həysəm.
Onu eninə, uzunla. Belə sürüyərəm. Ya bala. Deyirəm, özü də eləyərəm də. Bunları tanımamışıq. Necə oynaya, gəlmişsiniz, elə oynaya da getirdik. Bu dəfə də alınmadı. Bugün onların bəxtiyyəsində. Mən başıma arxa sevimləyəm. Canların yaxşı qısarı. Bak, bak şər, xata böhtan. İşte buradadır. Bizə söz ata bilməz.